Bugünkü videomuz abituriyentlərə, şagirdlərə və imtahanına saatlar və günlər qalmış şəxslərə aid olacaq. Salam, kanalıma xoş gəlmisiniz. Yeni bir video ilə bugün qarşınızdayam. Deməli, bugünkü videomuz nə haqda olacaq? Videonun başlığından da gördüyünüz kimi, bugünkü videomuz imtahanlara, abituriyentlərə aid olacaq. Deməli, bu video çox istənildi. Daha doğrusu, bildiyiniz kimi, mən vətəndə deyildim. Vətənə demək olar ki, bir neçə gündə artıq gəlmişəm. Və gələn kimi özümü toparlayıb, ilk işim bu videonu bəli çəkmək oldu. Mən də imtihan stresi və imtihan həyəcanını daha çox, yəni sizdən də bəlkə də çox yaşadığıma görə, sizi bəlkə də ən yaxşı bugün mən anlaya bilərəm. İlk öncə, əgər bu videonu açmasınızsa, deməli, sizin doğrudan da bir motivasiyaya ehtiyacımız var ki, maddəmiz o olacaq ki, həyəcan etməyin. Yəni, başa düşürəm, insan özünü toparlaya bilmir və bu həyəcan etməyin sözü sizə çox məntiqsiz gələ bilər. Yəni, mən həddən artıq çox həyəcan keçirmiş bir şəxs olaraq bunu deyirəm ki, həyəcan keçirməyinizə, yəni, çox da dəyməz. Çünki ağlınıza gətirin ki, bu ilk mərhələdir. Yəni, bu imtihanın ikinci mərhələsi də var. Yəni, bu mərhələdə biraz təcrübəsizliklərimiz ola bilər, əlbəttə ki. Amma, yəni, bu imtihan mərhələsi də hər hansı bir səhviz və cavab kartında bir xətavız olarsa, heç də üzülməyin. Gələn imtihanda bunu çirklər demişkən tələfi edə bilərsiniz, əlbəttə ki. Lakin bu imtihanda, birinci imtihanda biraz çox üzüldüm. Amma gördüm ki, məndən də yəni, az yığan insanlar var. Düz də onu təsəlli olaraq götürmədim. Amma unutmayın ki, bu ilk mərhələdir. Və balınızın səviyyəsini ikinci mərhələdə daha çox və daha yaxşı bir pilləyə gətirə bilərsiniz ki, mən elə etdim və ikinci mərhələdə biraz yüksək bal yığaraq istədiyim yerə qəbul oldu. İkinci maddəmizə keçmək istəyirəm ki, sizdən yuxarı və sizdən bir neçə il öncə imtihan vermiş insanların təcrübələrinə çox da güvənməyin. Məsələn, filan mövzular düşmüşdü, əsasən filan şey, yəni bu mövzulara çox da üstünlük verməyin. Nəticədə mən keçən il tədris ilində imtihan vermişəm, yəni sizin ilinizə bəlkə də fərqli mövzular düşəcək. Amma onu unutmayın ki, birinci mərhələdə ən çox, məsələn, fonetika falan düşə bilər ki, yəni həmin fənnin giriş mövzuları düşə bilər. Yəni bunu unutmayın. Elə ingilis dilindən də, riyaziyyatdan da və Azərbaycan dilindən də giriş mövzuları daha yaxşı təkrarlayın. Üçüncü maddəmizə keçirəm ki, oxumaq yaxşıdır, imtahana hazırlaşmaq yaxşıdır, amma imtahana bir gün və iki gün falan qalmış hazırlaşmaq daha yaxşıdır. Məsələn, imtahana bir həftə qalmış hər hansı bir fənni oxusam, heç o yadımda qalmır. Yəni, bəlkə də aramızda mənim kimi olanlar da var, əlbəttə ki. İki gün, bir gün falan qalmış hazırlaşırdım. Və məsələn, üç fəndən, iki fəndən imtahan verəcəmsə, həmin gündə saatları bölürdüm. Yəni, həmin saata dincəlmə saatim də, telefona baxma saatim də və dərs oxuma saatim də aid idi ki, siz də imtahana son qalmış bir gününüzü təkrarlamağa aid edin. Çünki yəni son gündə çox oxumayın, yəni bir az dedim, yəqin ki, bu sizin diqqətinizi çəkdi. Çox oxumaq da əvvəl oxuduqlarınızın yadınızdan çıxmasına səbəb ola bilər. Bir saat belə olsa, ən sevdiyiniz bir məşğuliyyəti edin ki, yəni dərs sizin bütün beyninizi mənfi yüklərlə doldurmasın. Dördüncü maddəyə keçirəm ki, bəli, imtihan çox önəmlidir, oxumaq çox önəmlidir, amma unutmayın ki, ən önəmlisi sizin sağlığınız. Məsələn, gecələr gec yatıb dərs oxumağa özünüzü heç də vadar eləməyin. Gec yatmaq sizin beyninizin daha çox yorulmasına və imtihan vaxtında daha az aktiv olmasına səbəb ola bilər ki, mən bəli, bu səhvə edirdim. Hətta təsəvvür eləyin, sabah imtihan idi və mən axşam çox gec yatıb dərs oxumuşdum. Səhər isə oyananda gözlərimin artıq bir kareyaldan fərqin olmadığını gördüm. Beşinci maddəyə gəlirəm ki, bu dörd maddədə sadaladıqlarımın hər zaman təkrar edib beynimizə düşünməyə çalışın. Və unutmayın ki, siz bir şeyi etmək istəyirsinizsə, mütləq onu bacaracaqsınız. Yetər ki, siz onu tələb edin və yetər ki, siz onu beyninizə yeridin. Hədəfiniz olsun. Məsələn, mənim bəlkə də daha çox bal yığmağıma səbəb olmuşdu ki, mənim bir hədəfim var idi. Mənim, məsələn, memarlıq, dizaynerliyi oxumağa aid xəyallarım var idi və mən bu xəyallarımı düşünərək daha çox buraxılış imtihanında ciddi hazırlaşmışdım. Ciddi hazırlaşmışdım deyəndə ki, ikinci mərhələdə artıq özümü oyandım ki, Nigar, artıq oyan, bu sənin son şansın ola bilər. Ən önəmli mərhələ ikinci mərhələdir. Yəni, bəlkə də həyatımızı həll eləyə bilər, çünki mənim həyatımı həll elədi. 9-cu sinif olsanız belə, artıq indidən müəyyən bir universiteti ağlınıza gətirin və düşünün ki, o
fakültə üzrə və o universitetdə oxumaq istəyirsiniz. Çünki məsələn 9-cu sinifəm deyib qiymət xətrinə oxumağa çalışmayın. Əgər həqiqətən də uğur qazanmaq istəyirsinizsə, müəyyən bir hədəf seçin və bilin ki, siz bunu bacaracaqsınız. Düzdür, bu videonu izləyən mən səni tanımasam da və mən inanıram ki, həqiqətən də bacaracaqsan. Çünki mən belə bacardım yəni və inanıram ki, sən də çox yaxşı bacaracaqsan. Unutma ki, uğurun açarı özünə inanmaqdır. İmtahanı yaxşı verməyin ümidi ilə. Rəylərdə cavablarınızı gözləyəcəm. Aşağıya imtahan nəticələrinizi yazarsınız, mənimlə bölüşərsiniz. Bol-bol uğurlar və bu arada imtahana yaxın bol-bol su için. Çünki beyninizin yaxşı işləməyinə səbəb olacaq. Sizi sevirəm, özünüzə yaxşı baxın. Unutmayın, əsas sağlığımızdır və imtahan da əgər istəsəz, həqiqətən də bacara bilərsiniz. Sağ olun.